Salam. Bu videoda yeni test toplusu 2-ci hissədən situasiya məsələsi nömrə 3-ün həllinə baxacağıq. Məsələdə deyilir ki, dərnəyin 6 oğlan və 5 qız üzvü yarış üçün törpələn hazırlamaalıdır. Törpələngin əsas hissəsi ölçüləri 25 sm və 30 sm olan düzbucaqlı formasında kağız parçasından qonşu tərəflərinin ortalarını birləşdirən düz xətlər boyunca kəsilib atılmaqla düzəldilir. 7-ci sualda deyilir ki, bir oğlan 2 çarpılaq, bir qız 1 çarpılaq hazırlayarsa, bu çarpılaqların əsas səthayının ümumi sahəsini tapın. Bizim çarpılağımız deməli düzbucaqlı formasında olanlar ə, olan düzbucaqlının orta nöqtələrini birləşdirməklə, yəni kəsib qıraqların kəsbi atılmaqla düzəldilir. Bu düzbucaqlının tərəflərini verib ki, 30 və 25-dir. Əgər bunun orta nöqtələrini birləşdirirsəm, deməli A-dan M-ə qədər məsafə, M-dən D-yə qədər məsafə bərabərdir və bu da 12.5-ə bərabərdir. Uzunluqda isə AM-nə MB -bə bərabərdir və ümumi uzunluq 30 olduğuna görə, deməli hər biri 15 santimetrə bərabərdir. İndi deyilir ki 2 çərpənlik və 1 çərpənlənk hazırlayır hər biri. Bu çərpənlərin əsas hissələrinin ümumi sahəsini tapın. Çərpənləngin əsas hissəsi bu ortada yerləşən, baxın bu hissədir. Və bu hissənin əvvəlcə sahəsini tapmalıyıq. Bu hissənin sahəsini tapmaq üçün biz ümumi hissənin sahəsini tapıb, ümumi hissədən bu kənar hissələrin sahələrini çıxmalıyıq. Ə təpaqırıq ki, ümumi sahəsinin sahəsi, yəni ABCD-nin sahəsi 30 * 25, yəni n-in vurulsu uzunluğu hasilidir. Bu da deməkdir 750. Və ə, bu hər bir kənarı düzbucaqlı olduğuna görə, kənarlardan düzbucaqlı üçbucaq yaranır. Və düzbucaqlı üç üçbucağın sahəsi isə katetlər hasilinin yarısına bərabərdir. Katetlər 12.5 və 15 olduğuna görə mən 15 * 12.5 bölünsün 2-yə və bu düz düzbucaqlı üçbucaqlardan da baxın 4 dənədir. Və dördünün də sahəsi bir-birinə bərabərdir. Çünki tərəfləri bir-birinə bərabərdir. Bu 4 dənəsinin ümumi sahəsini tapmaq üçün bir dənəsinin sahəsini tapıb 4-ə vurduq. Deməli, bir dənəsinin sahəsini tapdıq, 4-ə vurduq, aldıq ki, deməli, kənardakı 3 üç bu, düzbucaqlı üçbucaqların sahələri cəmi 375-ə bərabərdir. İndi ortadakı indi sahəni tapmaq üçün mm e, Əf K-nın sahəsini tapmaq üçün ümumi sahədən bu kənardakı düzbucaqlı üçbucaqların sahələri cəmini çıxmalıyıq. Ümumi sahə deməli, 750 idi. Üçbucaqların sahələri cəmi 375. 750-dən 375 çıxanda qalır 375 sm kvadratı. Deməli, ortdakı çərpələngin əsas hissəsinin sahəsi 375-ə bərabərdir. 2 bir oğlan, 2 tərəflik, 1 qız da 1 tərəflik kağızladığına görə deməli cəmi 3 tərəflik hazırlanıb. Bir dənəsinin sahəsini vururuq 3-ə, alırıq 3 dənəsinin sahəsini cəminə. 1125. 8-ci sualda isə deyilir ki, çarpələngin hazırlanması zamanı kağızın neçə faizi itkiyə gedir? çağızın ümmi sayısı 750 olduğuna görə, deməli 750 əgər 100%dirsə, çarpılanğın ümmi sayısı isə 375 olduğuna görə 375-i isə x faiz götürürük. Və baxırıq ki Deməli bu neçə faizini təşkil edir ümumi sahə. Burdan x bar = 375 * 100 / 750 = 50%. Faiz. Deməli kağızın ümumi sahəsinin 50%-nə təşkil edir. 9-cu sualda isə deyilir ki, yarışmaq üçün təsadüfi seçilmiş iki nəfərdən birinin qız, digərinin oğlan olması ehtimalını tapın. Yarışmaq üçün 6 oğlan, 5 qız iştirak edir. Deməli cəmi 11 nəfər iştirak edir. Cəmi 11 nəfərdən 2 nəfər seçilir və o altı oğlandan biri, beş qızdan da biri seçilir. Deməli onda 6 * 5 bölünsün 11 faktorial bölünsün 11 - 2 9 faktorial vurulsun 2 faktorial. Bunu hesablaq. 9 faktorialı ixtisar edirəm. Onla 2 ixtisar gedir, 5 qalır. 5 ilə 5 ixtisar gedir, cavab qalır 11-də 6. Deməli ehtimallığımız 11-də 6-ya bərabərdir. Nömrə 4 də nömrə 3-la eyni tipli məsələdir.